prezidenti Ramiz Mehdiyev istifa verib. Yeni Avaz.com xəbər verir ki, bu barədə APA-ya açıqlamasında riyaziyyat və mexanika institutunun direktoru Mister Mərdanov bildirib. Mərdanov deyib ki, Mehdiyev bu gün Azərbaycan Milli Elmlər Akademiyası rəyəsət heyətinin iclasında istifa verəcəyini və istifa barədə arzəsini sabah təqdim edəcəyini açıqlayıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinə məxsus Bakı telefon rabitəsi MMC fevralın 14-dən 20-nə qədər paytaxtda internetin kəsiləcəyi ilə bağlı kütbəvi informasiya vasitələrində və sosial şəbəkələrdə yayılmış məlumatlara aydınlıq gətirib. Sfera az xəbər verir ki, bu barədə reportun sorğusuna cavab olaraq qurumdan bildirilib. Bir sıra saytlarda və sosial şəbəkələrdə icma şəbəkəsindəki profilaktik tədbirlərlə əlaqədar internet xidmətində bir həftə fasilələrin yaranacağı başlıqlı xəbər yer alıb. Nəzərinizə çatdırırıq ki, çıxma simsiz telefon xidmətidir və bu şəbəkə üzərindən abunəçilərə internet xidməti ötürülmür. 14-21 fevral tarixlərində nəzərdə tutulan təkmilləşdirmə işləri zamanı fasilələr yalnız 511 və 555 prefiksi simsiz telefon xidmətində yaranacaq. Əyalət şirkət bəyan edib.